traktorun qovşundan vurdular, evi sındırdılar, məni daşların altından sürüyüb döyə-döyə apardılar. Neçə dəfə kesiblər suların, neçə dəfə şıqların kesiblər, neçə dəfə qaz turbalarını kesiblər. Traktoru bir gün əvvəldən gətirib saxlamışlar məhlədə. Mən bilmirdim o nəyə görədir. Görüntülər paytaxt sakini Afət Quliyevanın Murtuza Muxtarov küçəsi 145 ünvanında yerləşən evinə aiddir. Həmin ünvanda söküntü işləri aparılan ərazidə öz mənzilini tərk etməkdən imtina etdiyi güman edilən qadının gecə saatlarında naməlum şəxslər tərəfindən evindən zorla çıxarılması barədə görüntülər yayılıb. Hadisə ilə əlaqədar üz tutduq həmin ünvana. Ev sahibəsi Afət Quliyeva ilə həm söhbət olan zaman məlum oldu ki, söküntü işləri İbrahim Q MTK tərəfindən aparılıb və həmin vaxt xanıma evdən çıxması barədə heç bir məlumat verilməyib. Üstəlik, söküntüyə icazə verilməsi haqqında heç bir sənəd belə təqdim edilməyib. Zərər çəkənin sözlərinə görə mənzilin sökülməsi ilə bağlı məhkəmə qərar çıxarmayıb. Gecə saat 10-un qalmış idi, işığımı kəsdilər. Bunların əməkdaşları İbrahim Q şirkətidir. Mənə heç bir xəbərdarlıq olmadan evdə tək idim. Qızım işdə idi. İşığı kəsdilər, saat yarımdan sonra işığı qonşular bərpa elədilər. Məndə müşahidə kameraları var idi və işıq getsə də onlar çəkirdilər, çəkməyə davam edirdilər. İşıq gələndən sonra heç bir dəqiqə çəkmədi. Bir də gördüm, bir 35 nəfər. Gəldilər, girdilər, mən evin içində ola-ola, evin qapısı bağlı ola-ola, traktorun qovşundan vurdular, evi sındırdılar, məni daşların altından sürüyüb, döyə-döyə apardılar. Mənim nəyim var? Sənədim, malım, mülküm, mənə aid olan zinət əşyaları, pul, hər bir şey sənədlər hamısı buradadır, evin altında. Onlar məhkəmənin heç bir qərarına riayət eləmirlər. Bax, belə hərbə zorba ilə sökürlər. Qonşuların sözlərinə görə mütəmadi olaraq həmin evin suyu, qazı və işığı müxtəlif vaxtlarda naməlum şəxslər tərəfindən kəsilirmiş. Bu 6 ildir bu qadın çox əziyyət çəkir bu uşağın, qızı ilə. Bunlar kesib, gecə ilə kesirlər, qaçıb gizlənir. Işığı kesiblər o günləri. Mən də burada olmamışam bugün, bu ev uçulan günü. Qonşuya zəng eləmişəm ki, ged gör o ışığını kesirib. Ondan sonra bir saat keçməyib, gəlib görüb ki, evi başlayıblar eskavatorla sökməyə. Mövcud məsələ ilə bağlı İbrahim Q MTK-nın vəkili sorğumuza cavab olaraq bildirdi ki, şirkət ev sahibəsi ilə ortaq məxrəcə gəlməyə çalışsa da, Afət Quliyevanın sərhədsiz tələblərinə görə bu baş tutmayıb. Tərəfimizdən müqavilə imzalanaraq mənzildən köçürdüyümüz sakinin mənzilini sökən zaman yandakı mənzilə zərər yetirilmiş və bununla bağlı həmin sakinlə dəfələrlə razılıq əldə edilmək üçün müraciət edilmişdir. Bildiririk ki, həmin sakin 13.5 kvadrat metr sahədən ibarət mənzilin əvəzinə şirkətdən astronomik rəqəmlər tələb etdiyindən onunla indiyə qədər hər hansı bir razılıq əldə edilməmişdir. Şirkət onun sahib olduğu 13.5 kvadrat mənzilin əvəzinə yerində tikiləcək binada 50 kvadrat metr ölçüdə həm mənzil təklif eləyir, o mənzilin verilənə qədər də kirayə pulu, təmir pulu tərəfimizdən tam təmin olunur. Bununla razılaşmayacağı təqdirdə də eyni zamanda sahib olduğu sahənin əvəzinə bazar dəyərindən qat-qat artıq, yəni 3000-4000 manat civarında kompensasiya təklif olunmasına baxmayaraq həmin sakinlə razılıq əldə edə bilmirik. Bildiririk ki, 3 ilə yaxındır ki, onlarla sakin hazırda kirayədə yaşamaqdadırlar və o bir nəfərin köçməməsi səbəbindən binanın inşası başlanıla bilmir. Hadisə ilə bağlı rəsmi qurumlar tərəfindən araşdırma aparılır. Kimin haqlı, kimin haqsız olduğu isə bu araşdırmalarla müəyyən olunacaq. Qeyd edək ki, həmin ünvanda yaşayış binalarının tikintisi məqsədi ilə İbrahim Q MTK-ya ayrılmış ərazidə 3 ağacın və bir neçə kolun kəsildiyi müəyyən edilib. Təbiətə dəyən ziyanın məbləği cinayət tərkibi yaratdığından məsələyə hüquqi qiymət verilməsi üçün toplanan sənədlər hüquq mühafizə orqanlarına göndərilməsi üçün hazırlanır.